şagirdler. Aziz şagirdler, sabahınız hayırlı olsun. Apyon ayının sonuncu ders gününde her birinizi yeniden görmeme çok şadım. Dersimize geçmezden önce gelin ilk olarak. Geçen haftaki dersimizde geçtiğimiz evvelki dersimizin sözlerine kısa şekilde de olsa nezer salam tekrar edeyim. Daha sonra geçecek yeni dersimize. Yaxşı uşaqlar. Evet. Sonuncu defa neçinci dersi geçmiştik? Hansı Unit 7, lesson 1. Ve 7. bölmenin 1. dersini geçmiştik. Sonuncu defa biz 7. bölmenin, bölme 7'nin ders 1'ini geçmiştik. Unit 7, lesson 1. Ya uşaqlar, gelin hemen dersin sözlerine nezir salıq. Daha sonra geçer yeni dersimize. Kitchen. Mutfak. Kitchen. Mutfak. Kitchen. Mutfak. Kitchen. Mutfak. Çalışma yapmaz. Living room. Konak otağı. Living room. Konak otağı. Living room. Konak otağı. Living room. Konak otağı. Dining room. Yemek otağı. Dining room. Dining room. Yemek otağı. Bedroom. Yatak otağı. Orhan. Bedroom neyse. Bedroom. Yatak otağı. Bedroom. Yatak otağı. Bedroom. Yatak otağı. Bathroom. Hamam otağı. Bathroom. Hamam otağı. Bathroom. Hamam otağı. Yardım. Evet. Yardım. Evet. Downstairs. Aşağı mertebe. Downstairs. Aşağı mertebe. Aşağı mertebe. Müəllim ikinci dəfədir çaşır. Müəllim 5 dəfə deyir ki, o yadımızda. Bu həmliyyətdir. Orxan, üçüncü dəfədə səhv desən, inan ki gündəliyinə aşağı qiymət yazacağam bugünkü günə. Downstairs. Aşağı mertebe. Downstairs. Aşağı mertebe. Downstairs. Aşağı mertebe. Upstairs. Yuxarı mertebe. Upstairs. There is. There is. There is. There are. Yaxş. Məxsusi olaraq Nuraydan soruşaq. Daha sonra keçək yeni dərsimizə. Yalnız Nuraydan. Kitchen. Mətbəx. Kitchen. Mutfak. Living room. Konak otağı. Dining room. Yemek otağı. Bedroom. Yatak otağı. Bathroom. Yemek otağı. Bathroom. Hamam otağı. Yardım. Hayat. Downstairs. Aşağı mertebe. Upstairs. Yukarı mertebe. There is. Var tekte. There are. Var zende. Eyla. Üstte gördünüz mü uşaqlar? Gördünüz de özünden dedim. Ben güzelim Ela. Take your seat. Thank you very much. Orhan'dan da soruşa. Kitchen. Mutfak. Living room. Konak otağı. Dining room. Yemek otağı. Bedroom. Hamam otağı. Yatak otağı. Bathroom. Hamam otağı. Yardım. Evet. Downstairs. Aşağı mertebe. Upstairs. Yukarı mertebe. There is. Var taşta. There are. Var zemde. Evet. Yaxşı uşaqlar, keçək. Yeni dərsi bizə vaxt qalsa, daha əvvəlki həftələrdə keçdiyimiz dərslərin tekrarına. Yaxşı, nəzər salarım, lövhəyə çıxardaraq. Əziz şagirdlər, yeni dərsimizi keçirik. Unit 7,
Lesson 2. Bölme 7, ders 2. Bölme 7, ders 2. Bölme 7, ders 2. Siz dikkate kulağı hazırsınız. Ben 7. bölmenin 2. dersinde verilen bütün yeni sözleri, söz birleşmelerini ve cümleleri sizin için geçen izah edeyim. Sonra tek tek her birinizden soruşacağım. Yaxşı uşağım. Ben de biz içimizden soruştursan ve anlayacağım. Yaxşı. Dikkatli olun. Uşaqlar, mayna olmayan yeni dersi geçirik. Uşaqlar, yeni dersi geçirik. Ay uşaqlar, bugünler çok derse gelmeyen şagird var. 5 nəfər. Mənim hələ bizim qrupda olmayanlardan Tunar. Rüqayə. Asima. Unit 7, lesson 2. Unit 7, lesson 2. Ama istəyirəm biləsiniz ki, su çiçəyi bəhanəsi altında 2 ayla, 3 ayla, hətta deyərdim 4 ayla dərsə gəlməyən şagirdlər. Bəli, şagirdlər var ki, su çiçəyi adı altında, su çiçəyi bəhanəsi ilə. Mən azman həqiqçi su çiçəyi. Həmin şagirdlərin heç tibbi arayışı belə yoxdur. 2 ayla, 3 ayla su çiçəyi bəhanəsi ilə. Gəlməyilər, deyim də kimlərdir də, deyim də sizə də. Birinci sinifdə olan Asifdir, 4-cü sinifdə olan Həsəndir. Bax bu uşaqlar. Həsən? Bəli, 2 ayın, 3 ayın. Hə, 4-cü. 4-cü yox, 2-ci sinif. 2-ci sinif. Həsən neçənci sinif? 3-cü sinif. Hə, 3-cü sinif. Birinci sinif. Onlar bax, 2 qardaşdır da, səhv eləmirəm. Bəli, bəli. 2 qardaş, biri 1-də oxuyur, o biri 3-də oxuyur. 1-də, 3-də, hə, 1-də, 3-də. Bax, bu 2 qardaş, 2 qardaş. Əvvəlki aylarda 2 aydan yuxarı bir dərsə də su çiçəyi ikisi eyni vaxtda. Su çiçəyi bəhanəsi altında. Mənim üçün birdən ola bilməz. Biri olsa, o birisi də bir 2 aydan sonra olar. Gəlsə həkim kimi danışır. Əgər demək istəyirəm ki, eyni vaxtda. Demək ki, mənim bəhanə. Hə, aysa, sən məni yaxşı başa düşürsən. Görürsən mi, mənim necə yaxşı başa düşür? Yaxşı uşaqlar, özləri bilənlər gələn gəlsin, gəlməyən gəlməsin. Əsas odur ki, gəlməyənlər mütləq dərslərimizin virtual formasına da olsa baxsın ki, dərslərimizdən azacıq da olsa məlumatlar olsun. Mən olsun da ki, istəyir həqiqi xəstə olsun, istəyir yalancı xəstə olsun. Yalancılar olsa, mənim axı olsunlar. Qayda olsun. Heç birinə yazmıram. Başlayaq. Unit 7, Lesson 2. Və bugün dərsinizdə iştirak etməyən istər həqiqi xəstə olanlar, istər həqiqi xəstə olanlar. Mənim Rüqayə səbəbi bilinmir. Niyə gəlmir? Yaxşı, onlara nə deyəcəksiniz? Nə deyəcəksiniz? Deyəcəksiniz ki, mütləq neynəsinlər? Bu bir həftəlik tədbir müddətində duray. Dərsimizi neynəsinlər? Baxsınlar. Baxsınlar, həm də baxsınlar ki, dərsdən məlumatları olsun. Başladıq uşaqlar. Unit 7, Lesson 2. Siz heç nə deməyəcəksiniz. Sakit qulaq asacaqsınız. Hər cümləli vüqar sizin üçün ayrı-ayrılıqda 3-4-5 dəfə oxuyacağım. İngiliz, Azərbaycan dilində. Tam bitirəndən sonra tək-tək hər birinizdə soracağım. Mələk, birinci səndən başlayacağım. Başlayaq. Dərsimizin birinci cümləsi. How many presents are there? How many presents are there? Mənim bu cəhsi yazsın. How many presents are there? Xəbərçi olur. Orxan. How many presents are there? Neçə dənə hədiyyə var? Sənin neçə dənə? Burada sənin sözü var. Sənin sözü var orada. Niyə uşaqları çaşdırırsan? Burada sənin var. How many presents are there? Neçə hədiyyə var? Neçə dənə hədiyyə var? İkinci cümlə. How many chairs are there? Mən bitirim sonra. How many chairs are there? How many chairs are there? Neçə dənə stul var? How many chairs are there? Neçə dənə stul var? 11. 11. 11. 12. 12. 12. 12. 13. 13. 13. 14. 14.
Rövşane, bir de rəqəmləri qarışdırsam, gündəliyinə qeyd yazacağım. Rövşaniyə görə bir də başlayırıq. Rövşane bütün rəqəmləri qarışdırdı. Qızım, deyə bilirsən, deyə. Mən dedə Rövşane nəzər tutdurub. Mələk demədim ki, Rövşane dedim. Bir də başlayırıq. 11 Amma əksər hallarda elə y elə y kimi dokunur. Məsələn, ladybug. Ladybug tərcüməsi. Ladybug. Necə yazılır, belə dokunur. Ladybug. Tərcüməsi. Para üzəri. Zey. Zey. Onlar. Zey. Onlar. Butterfly. Kəpənəklər. Butterfly. Kəpənək. Kəpənək. Görürsən, oğlum, necə? Many. Many. Çox çoxlu. Görürsən ki, necə yazılır, belə də oxunur. Bir də soruşuram. How many presents are there? Neçə dənə hədiyyə var? Neçə hədiyyə var? Neçə dənə hədiyyə var? How many presents are there? Neçə dənə hədiyyə var? Neçə dənə hədiyyə var? Eyni söz dəcəm. Presents. Present. Neçə dənə hədiyyə? Present. Neçə dənə hədiyyə var? Present. Present nə deməkdir? Present. Hədiyyə. Present. Hədiyyə. Present. Hədiyyə. Present. Hədiyyə. Chair. Stol. Stol. Stool. Chair. Stool. Chair. Stool. Present. Hədiyyə. Chair. Stool. Present. Hədiyyə. Chair. Stool. İndi cümlə kimi soruşuram. How many presents are there? Neçədə nə hədiyyə var? How many chairs are there? Neçədə nə stol var? 11 11 12 12 13 13 14 14 15 15 16 16 17 17 18 19 19 20 20 Gəl, uşaqlar, indi 11-dən 20-yə qədər olan sayıları bir yerdə sayaq. Vüqar, Vüqar, düz otur. Mən dediklərimi uşaqlar ingilis dilində təkrar eləyəcəksiniz. Bana bir tane ses deyin. Yalnız ingilis dilində. 11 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 Tərcüməsi 11 12 12 12 12 12 12 12 12 12 Tərcüməsi 12 13 13 13 13 13 13 14 14 14 14 14 14 14 14 15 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 Tərcüməsi 15
20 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
Reşat güzel oldu. Son önce dersimizde ne iştirak edememiştin? Yok uydun diyesem. Yok uydun da Reşat. Keşerepten hastaydım. Hastaydım. Gözün. Ay bir yatma düştü hastaydım. Orhan diyenden sonra bir iki yatma düştü hastaydım. Ben de benim bahaneyim. Ben seni sabah derse geldim. Reşit çok ders bırakırsan. Gelmediğin günlerde hiç olma derslerimize bakırsan. Bakan da değil belli, bakmayan da değil belli. Ya 11'den 100'ye kadar sayak. 11. 11. İşitmiyorum. 11. İşitmiyorum. 11. 11. Yukarı sesini işitmiyorum. 11. 11. 11. 11. Yukarı sesini geliyor işitmiyorum da. 11. 11. 12. 12. 12. 12. 13. 13. 13. 13. 13. 13. 13. 14. 14. 14. 14. 14. 14. 14. 14. 15. 15. 15. 15. 15. 15. 15. 16. 16. 16. 16. 16. 17. 17. 17. 17. 17. 18. 18. 18. 18. 19. 19. 19. 19. 20. 20. 20. 20. 20. Şöyle. Bu vakit dersimizde 11'den 20'ye kadar. Elece de 1'den 20'ye kadar. Kim benim? Selis İngiliz dilinde. Geçenk sayabilse. Ben bakmadım. 1'den 20'ye kadar. Hem jurnala hem de günceliğine 5 yazacağım. Birden 20'ye kadar. Ben sayayım sizin için. Ben de ben. Bak ben sayayım sizin için. Ben de. Siz beni dikkatle kulak asın. Sayalım daha rahat. Anacığım saniye. Her sözü. Birden 20'ye kadar ben sayacağım. Siz ben nece sayacağım say. Bak o kayda da benim nene gelen hafta sayacaksınız. Yaxşı şu an. Ben bugün sayacağım. Bugün sormak istiyorum. Yaxşı Nuray dedi ki ben de bugün sayacağım. Yaxşı kızım ben sayayım sonra sen deftere bakmadan sayarsın. One. 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20. Ha, şimdi kim sayabilir benim için birden ilgiye kadar? Orhan dedi ki ben sayabilirim. One, one, two, two, three, three, four, four, five, five, six, seven, seven, eight, nine, ten, 11, 13, 11'den sonra 13 gelmez, 12 gelir. 11, 12. 12. 12. 12. 13. 13. 14. 14. 15. 15. 16. 16. 17. 17. 18. 18. 19. 19. 20. 19. 20. 19. 18, 19, 20. Yaxşı, Nuray da saysın. 1. 2. 2. 3. 3. 4. 5. 5. 6. 6. 7. 7. 8. 8. 9. 9. 10. 10. 11. 11. 12. 12. 13. 13. 14. 14. 15. 15.
Raya, onu bir yerde sakla. 16. Şekil albümü değil, o lügat kitapçasıdır. 16. Bir mi verebilir? Neye baksın? Kızım orada şekil var. 16. 17. 18. 19. 20. Yalnız iki nefer. Lügat. Lügat sen bana birden ona göre say. Say lügat say. Ben hem zulman say. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Hayır, düz saymadın. Bir de say. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Yüce dege lügat. Yavaş yavaş say. Özde uçadan say. Ben hiç düşünmürem seni. Sen başa düşmürem. 1, 2, 3. Bir de baştan. 1, 2. Sesini uzakta bir. Bir de. 1, 2, 3, 4, 5. Güzel, yaxşı demektir. 5, 6, 7, 8, 9, 10. Ne güzel. İnanılmaz, inanılmaz bir uğur, nailiyyət ki, Vüqar bizim üçün birdən ona göre sayabildi. Bir illik əziyyət bizim bəhrəsi. 11-li səhətik deyəm, 11-li səhətik. Orxanın xatirində 11-i də deməkdən. 12-ci dənəm deyəsən. Orxan səndən xayiş elədi ki, 11-i deyəsən. Sən də deyən ki, 11. 10 saniyə vaxtım var. 11. Başdan da fikirləşim. Yaxşı, sən əyləş. Həmid mənim üçün birdən ona qədər saysın. Sonra mənim 11-dən deyəsin. Mən demişdik birdən 20-yə qədər Həmiddən soruşur. Yaxşı, Həmid əli birdən ona qədər saysın. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. İndi 11-dən 20-yə qədər. Bilmirsən. İcazə verirəm. Rövşanə, üzrünə oxu de. 11. Saniye, üzünden icazı verirəm de oku da kızım. 11. Az önce dedim sen. 12. 12. 12. 13. 13. 14. 14. 15. 15. 16. 16. 17. 17. 18. 18. 19. 19. 20. 20. 20. 20. Sonuncu dəfə sayıram. Müəllim, sonuncu dəfə. Həmit Rövşəndə mələk qar çıxardın dördün löpiyə. Bir-bir soruşun. Nəyi soruşun? 11-dən 20-yə qədər. Məllim, vandan tənə. Güzel olun. Vandan tənə qədər birinci sinif dərsidir. Başa düşdün. Birdən 10-a qədər. O birinci sinifin dərsidir. İkinci sinifin dərsi 11-dən 20-yə qədərdir. Mənə lazım olan 21-dən 20-yə qədərdir. Mənə birdən ona qədər lazım deyil. Kim saya bilirsə saysın. Saya bilməyən
O artık onu birinci sınıfta öğrenmeliydi. Mene 11'den 20'ye kadar lazımdı. Sonuncu defa 11'den 20'ye kadar sayarım. Gelin bir yerde sayar. 11'den 20'ye kadar. Tercümesiz. 20. Şöyle birden 20'ye kadar, hususuyla da 11'den 20'ye kadar olan dersi bununla yekunlaştırıyorum. Növbəti dersimizdə bir həftəlik fasilə olacaq. Bir həftəlik fasilədən sonra 11'den 20'ye kadar tək-tək hər birinizdən soruşacağım. Məlik 11'den 20'ye kadar yoksa 1'den 20'ye kadar soruşacağım. Sənə qatında 1'den 20'ye kadar soruşacağım. Kim yaxşı saya bilsən, gündəliyinə gözəl qiymət yazacağım. Saya bilməyənəm, 2. Şala indi isə baxırıq başlıqlarımıza. Lesson 2, ders 2, page 60, sayfa 60. Task 1, tapşırıq 1. Listen and repeat, dinleyin və təkrar edin. Birinci tapşırıqımız uşaqlar 4 hissədən ibarətdir. Birinci hissəni oxuyuram. Wow! How many presents are there? Wow! Neçədən hədiyyə? Neçədən hədiyyə? Wow! How many presents are there? Neçədən hədiyyə var? Neçədən hədiyyə var? 11, 12, 13. 11, 12, 13. There are 13 presents. 13 hədiyyə var. There are 13 presents. 13 hədiyyə var. Keçirik ikincisi. How many chairs are there? Neçədən stol var? 15, 16, 17. Orxan, artıq bilmir neçənci dəfə. Bizi də çaşdırsan. Görürsən uşaqlar nə deyir? Həm çaşırsan, həm də bizi də bir çaşdırırsan. 15, 16, 17. 15, 16, 17. Ne güzelim. Bugün sene bir 5. There are 17 chairs. 17. 17. 17. 17 stool var. Orkana bir tane yağlı 3. Keçirik 3. hisseye. How many balloons are there? Neçədən nə balon var? Balon. Şar var. Neçədən nə şar var? How many? Yox, bizdə how many balloons var deməli. Bir də deyirəm. How many balloons are there now? Neçədən nə şar var? Neçədən nə şar var? Nuray, nə çaxsa qızın əlində tutan nədir? Şar. Balon nədir? 18, 19, 20. 18, 19, 20. There are 20 balloons. 20. 20 şar var. İndi keçirik dördüncü sayı. How many candles are there? Candle, şam var. Şam. Neçədən şam var? There are 14 candles. 14. Mənim 14. 14 var. 7 for Mia and 7 for Ali. 7 dənə Mia üçün və 7 dənə Ali üçün. Happy birthday. Happy birthday Mia and Ali. Adın mübarək Ali. Şöyle, ikinci tapşırıqda ise görürsünüz uşaqlar ne güzel tapşırıqdır.
Listen and find the letters. Dinleyin ve ötürülen harfleri tapın. Boşlukları tamamlayın. Then listen and say. Sonra dinleyin ve yeniden söyleyin. Ve uşaklar. Ay uşaklar. Görürsünüz ki 11'in karşısında 11 rəqəminə aid olan sözü ingilis dilində yazacaksınız. Mən bu tapşırıq verim. Ya, bu məsələ ilk tapşırıq verim. 12'nin karşısında 12'nin tərcüməsi. 13'ün karşısında 13'ün tərcüməsi. Və nəhayət 20'nin karşısında 20'nin tərcüməsi. Və 4-cü tapşırıqımızda isə uşaqlar. Grammar check, grammatik yoxlama. Say the questions, suallar deyin. 4 cümlə deyin. Birinci cümləni kitab özü nümunə kimi verib. Yəni tələb tapşırıq sizdən nə istəyir? Məni diqqətlə qulaq asın. Birinci cümləyə fikir verin. Yazın. How many presents are there? Neçə cümlə var? Zira 13. Zira 13. 13 hədiyə var. Deməli uşaqlar, birinci tapşırığımız neçə hissədən ibarət idi? 4. Bəli. Birinci tapşırığımızın birinci hissəsində nə 13 nəyi göstərir? 13 dənə nə var? Present. 13 hədiyyə var. Bəli, burada da sual verir. How many presents are there? Neçə hədiyyə var? Uşaqlar, hər şəkilin üstündəki suallar yoxdur. Hər şəkilin üstündəki sualları nömrələrə düzəcəksiniz də. Bax, indi bu ikinci sual cümləsində nə yazacaqsınız? İkinci sual cümləsində ikinci şəkilin sual cümləsini yazacaqsınız. Nə yaz burada? Neçədən üstündə? How many chairs are there? Nuray, kitabda var da kızım. Bax, bax yazın. How many chairs are there? Zira 17. Bəs üçüncü cümləyi nə yazacaqsan? Üçüncü cümlə. Üçüncü tapşırıq sualını. How many balloons are there? Zira 14. Neçədən şar var? Bəli, bəs dördə? Dördən. How many candles are there? Şar. Balons şarsa balons. Balons şarlar. Şarlar, mənim yadıma salarsınız. Növbəti dərsimizdə, Nuray qızım diqqətli ol. Sinifə girən kimi mənə deyərsən, 62-ci səhifədəki 3-cü dərsdən başlayalım. Yəni bugün qaldığımız dərsin davamından. Yadda qalar, Orxan yanında qalar. Sizsiz şair buyurun. 62-ci dərsin. Mən gətdiyim. Bəli, yaxşı, gətdiyim. Gət deməyə ehtiyac yoxdur, işarə qoysanız kifayət edəyəm karandaşla, sadə qələmdən işarə qoyun. Uşaqlar, indi isə bugünkü dərsimiz əsasən nədən ibarət oldu uşaqlar? 11-dən 20-yə qədər olan sayıların düzgün yazılış, okunuş və deyiliş qaydaları. Mən sizə uşaqlar, sayıların düzgün deyiliş qaydasını bacardığım qədər dəfələrlə öyrətməyə, başa salmağa, izah etməyə çalışdım. Rüqar əgər qulaq asırsan. Amma yazılışı isə düzgün yazılışı sizin üçün hazırladığım bu lüğət kitabçasında yazılıb. Düzgün yazılışını öyrənməyin qaydasını mən sizə deyim. Tapşırıq dəftərinizi götürürsünüz. Hər sayın tərcüməsini 10 dəfə, 15 dəfə alt-alta yazırsınız. Və ya yan-yana yazırsınız. Tutalım ki, uşaqlar, heç ana dili dərslərində olub ki, ya, hansı sən sözü bir 30 dəfə, 40 dəfə dalba-dal yazasınız. Olub elə. Olmuyor. Uşaq vaxtı da olmuyor. Hansısa bir hərfi. Niyə olmuyor? Bu qədər olub ki, niyə yalanla yox deyirsiniz? Mən indi siz sizin rəhbərinizdən soruşaram. Hansısa bir sözü 10 dəfə, 15 dəfə dalba-dal yazmışsınız da. Bax, ingilis dilində də düzgün yazılış qaydasını öyrənmək üçün bir sözü neçə dəfə yazmaq lazımdır? Ən az 15 dəfə. 10 dəfə, 15 dəfə gərək yazasınız ki, siz o sözün düzgün yazılışını yadınızda saxlayasınız. 10 dəfə, 15 dəfə deyəsiniz ki,
Değil işi ne? Yadınızda saklayın. Yaxşı uşaqlar. İndi isə keçirik nəyə? Əvvəlki dərslərimizə. Uşaqlar, kim istəyir sual cavab eləyək? Həmid. Sual cavab eləyək, Həmid. Həmidən mən çıxardım. Həmidən səni çıxardım. Mənim ururuyam. Həmid çıxmaq istəyirsən. Sən bilmədikləri mən deyərəm. Nuray qızım, sən gəlmək istəyirsən. Həmişəki kimi Nuray. Yaxşı, Nuray gəlsin. Nuray gəlsin. Gəlsin, öz məharətini göstərsin. Gözəl Nuray. Başlayaq mən deyəm. Başlayaq. Gördünüz ki, Nuray kitabsız, lügətsiz, dəftərsiz gəlir. Başlayaq. Mən gözəlim. Bütün suallarımın hamısına düzgün cavab verirsən. Mən geçən hədiyə verəcəm, həm də beş alacağım. Hello. Salam. Hi. Salam. Goodbye. Salam. Bye. Salam. What's your name? Sənim adın nədir? My name is Nuray. Mənim adım Nuray. Mom. Ana. Dad. Restor. Otur. Sister. Bacım. Grandma. Nənə. Grandpa. Baba. Brother. Qardaş. This is my sister. Bu mənim bacımdır. This is my brother. Bu mənim qardaşımdır. Amy is my sister. Amy mənim bacımdır. The happy kite. Xoşbəxt sərpələr. I am Twig. Mən Twig. I am Nuray. Mən Nuray. This is my sister Daisy. O mənim bacım Daisy. Bu mənim bacım Daisy'dir. This, this. Look, Daisy. Bax, Daisy. A kite. Sərpələr. This is my brother Ruth. O mənim qardaşımdır. Hey Ruth, look, a kite. Bax, Ruth, sərpələr. Hello, mom and dad. Salam, ana və ata. Hello, grandma and grandpa. Salam, nənə və baba. This is my kite. Bu mənim sərpələrcəm. Happy. Xoşbəxt. My mom and dad are happy. Mənim anam və atam xoşbəxtdir. Mən gözəlim. Çox təəssüf hissi ilə qeyd edirəm ki, dərsimiz artıq başa çatdı və sizin ikinci yarım qrupunuz yığılıb durub harda? Qapının arasında sinifə girməyə dəyəsən. Ona görə də nə eləmək lazımdır? Dərsimizi bağlamaq, yekunlaşdırmaq məcburiyyətindəyik. Amma sənə söz verirəm ki, növbəti dərsimizdə elə sinifə girən kimi yeni dərsi izah edəndən sonra elə qaldığımız yerdən Nuray səninlə davam edəcəyik. Mənim üçün birdən qurğuya bilərəm. Həm sayacaqsan, həm də lövhədə nə edəcəksən? Yazacaqsan. Həm yazacaqsan, həm sayacaqsan. Əziz şagirdlər, bugünlük dərsimiz bu qədər. Özünüzə müqayət olun. Bir həftəlik tətilinizdə əla, səmərəli istifadə edin. Sağ olun. Sağ olun. Yeah.